Bax dostlar, deyirdilər ki, güya bazarda alver ölüb, ay nə bilim nə, bax, artıq gömrüyə çatırıq və bu növbədir gömrükdə, hansı ki, o avtomobil alıb, bax, Opel-i görürsünüz, 2006 olardı bunun ili, 2006-dır Opel, güya deyirdilər, buraxmırdılar, hazır gömrükdədir, baxın. 2005, ha, bilsən o şayələr yarılmışdı, 12-dar söhbədi, ona görə nəsə biraz maraqlandım. Ha, demədiləm ki, Azərbaycanda 13-dən yuxarı olmalıdır, amma baxsam bütün biləsi maşınlar gedər. Ha, xeyirli olsun qardaş, gözəl günlərə. İlində şeydi bunun? 2005. Və baxmağa davam edirik, görürsünüz, baxın. Uzun maşın quyruğu, ay deyirlər, nəmin alveri olub, ay heç kim gətirmir. Hamısı boş şayət, baxın, bir dənə Prius var idi burada. Və baxın, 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 növbəyə baxın. Bax, bir dənə burada Elantra. Sonra Kia, Karnival. Kia Karnival, nə bilim, Sportage, yenə Prius var, BMW var, burada buruq BMW, Cruze-dur, bir dənə baxın, Cruze. Sonra gedə biraz qabağı, şeyin üstündə var, indi qoşqunun üstündə görəcək, buradan yavaş keçək. Ford Fusion-lardır, təzələrdəndir, Ford Fusion-dur. Bir sözlə, cəmaat daşıyır maşınları. İki dərcədə, ikinci dərcə var. Əzik bir maşın var, burada BMW, baxın, baxın, gürcü nömrəli. Maşınlar da iki dərcədə. Hə, iki dərcədə, hamısı bu alverçilərdir, baxın, baxın. Bizim bazarda idi. Hə, hamısı bazardakı maşınlardır. Sonra deyirlər ki, ay nə bilim, bıraxmırlar falan. Hə, qardaş, bıraxmasalar bu qədər cəmaat axmaqdır bəyəm. Bu qədər maşını alıb gətirirlər. Baxın, baxın, növbənin ucu bucağı qurtarmır. Baxın, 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 hələ gedirik, gedirik, gedirik. Və indi biraz da qabağa gedəcəyik, burada tırlardır və qabaqda indi körpüdən sonra mən sizə yenə göstərəcəm, yəni körpünü keçək. Gördüyünüz kimi 2006, 2007, 2008, yəni hər ildən maşınları gətirirlər. İndi gedirik, düz baş çatırıq uca, tamojniyə, gömrüyə çatırıq. İndi gömrükdə də mən sizə çəkməyə çalışacağım. Görək gömrükdə vəziyyət necədir. Baxın, burada da var avtomobillər, keçirirlər. Bax, Nazlı xanım, nə müşahidə elədin? Görürsən ki, avtomobillər növbə ilə keçirirlər. 2006, 2007, görürsən də, sərhəddədir, növbə var. Nə müşahidə edirsən? Valla, göz gördüyün deyə, dəyərli dostlar, dəyərli izləyicilər, çalışın şayələrə inanmayın sizdən. Avtomobil TV komandası olaraq sizlər üçün, bax, canlı. Siz də görürsünüz ki, olanlar nə deyib, 2013-ə qədər deyilirlər, deyilənə görə ki, əs bu avtomobillər buraxılmır. Yəni, həmin sözlər şayədə inanmayın. Bax, orada bir Rio var. Görürsün, Rio var, Rio. Görürsən, satış üçün gətiriblər. Bunlar hamısı ili 2013-dən aşağı olan maşınlardır. Qabağda da bir Rio var, neytral zonada yaxal hazırda, sərhətin neytral zonasında, bax, Prius-dur. Bunlar hamısı ili 2013-dən aşağı olan avtomobillərdir. Baxın, transit nömrəyinə. Cəmaat daşıyır, daşıyır, bir ucdan daşıyır, kimin pulu var, daşıyır qardaş. Hə, görürsünüz. Bir dənə Rio, hamısı bunlar yəqin sabah Bakı bazarında bunlar olacaq. Hə, görürsünüz də. Çatırıq artıq Azərbaycan tərəfinə keçsə çatırıq dostlar. Hər şey göz qabağındadır, çəkdik. Bax, bugün gün ərzində sübh tezdən, səhər 6-dan ta axşam saatlarına qədər sizin üçün buradakı vəziyyəti çəkdik, araşdırdıq, canlı-canlı göstərdik ki, insanlar həqiqətən də alırlar, gömrüyə gətirirlər artıq. O yuxarıda Azərbaycan bayrağı, üç rəngli bayrağımızı görürük. Gəlib çatırıq Azərbaycan tərəfinə. Burada yenə bir ağ rəngli mirvari rəngi Prius var. Yəni insanlar gətirirlər. Və bununla da bu mövzunu yekunlaşdırıram. Ümumiyyətlə belə bir şey var ki, gömrük komitəsi öz başına qərar vermir. Qərarı Milli Məclisdə səs verməyə qoyulur və Milli Məclis yolu ilə verilir. Hal-hazırda bilirsiniz ki, Milli Məclis buraxılıb, yəni hal-hazırda deputatlar vəzifəsindən azad edilib növbəti seçkiyə qədər. Növbəti seçki də fevralda olacaq, nə bilim,
Milli Məclis formalaşınca falan olunca hələ bu qanunun qəbul olunması bir neçə müddət çəkəcək. Yəni birbaşa qanun qəbul olunması mümkün deyil, aylar çəkəcək. Ona görə rahat olun, avtomobilinizi alın, gətirin. Kim Koreyadan alıb gətirəcək, Amerikadan alıb gətirəcək, fərqi yoxdur. Gətirin maşınızı. Sağ olun dostlar.